Azərbaycanda kinematoqraf var. Ən azından, yəni yoxdur desək, məsələn, müstəqil kino çəkən rejissorların haqqını yemiş olarıq ki, onlar əziyyət çək. Çox deyirlər, iki nəfər, üç nəfərdirlər. Elvin Adıgözəldir, İmam Həsənovdur, Şahin Xəlildir, məsəl üçün, gənc rejissordur, özü nə isə eləməyə çalışır. Rüfətdir, sonra Rüfət Həsənov və yaxud Teymur Hacıyev. Yəni onların haqqını yemiş olarıq, yoxdur desək. Çünki onlar işləyirlər və nələrsə eləməyə çalışırlar, eləyirlər də. Bir-bir deyim. Birinci ondan başlayaq ki, aktyorlar, aktyor məktəbi, yəni yaxşı aktyorlar Azərbaycanda indi də var. Yəni yenə də gənclər gəlirlər, çox gözəl aktyorlardırlar. Sadəcə filmlərə baxanda, məsələn, İkinci Pərdə filmi çıxdı bu yaxınlarda Emil Quliyevin və aktyorlar orada, yəni mən möhtəşəm desəm, şişirtmirəm də, dəqiq bilirəm ki, şişirtmirəm. Filmi daşıyırdılar özlərində və o aktyorlar, misal üçün onları başqa-başqa vaxtlarda, məsələn, Azdraman səhnəsində, Gənc Tamaşaçılar Teatrının səhnəsində görsəydi, bəlkə diqqətimizi çəkməzdi. Amma filmlərdə görmək olur o aktyorları, tamaşalarda da o potensialı görmək mümkün. Amma kino, ümumiyyətlə sənət, belə bir ifadə var ki, incəsənət, ümumiyyətlə etiraz sənətidir. Başdan etiraz bunun ruhundadır, ruhunda olmalıdır. Etiraz tələb eləyir, etiraz düşüncə azadlığı deməkdir. Sonra o daxili senzuranın olmaması deməkdir. Sonra axına qarşı getmək deməkdir. Yəni sənətkara, sənətçiyə, rejissor, istər teatr rejissoru olsun, istər kino rejissoru olsun, istər aktyor olsun, fərqi yoxdur. İncəsənət adamına bu çox vacibdir. Axına qarşı getməyi bacarmaq və fədakarlığı bacarmaq. O Ruslarda bir söz var, o gün fikirləşirdim onun barəsində, samadaça sözü. Bilməm bu fədakarlıqla kimi tərcümə olunur ya yox. Həmin o samadaça olmalıdır özünü. Yəni, mən fəda eləmək də belə. İran kinosu niyə qabağa getdi? İran kinosunda niyə yaxşı filmlər çəkilir? Birinci, İran kinosunun o İran inqilabından sonraki oradakı Xameyni gəlmişdi və fətva vermişdi, kinonu şeytan əməli adlandırmışdı. Yəni, o mənada belə hər məcaz məndə demişdi ki, yəni İslam şəriətə zidd şeylər təbliğ elədiyinə görə buna icazə verə bilmərik. Amma məsələn Kiarostami və o vaxt İran kinosunda olan rejissorlar bütün hardakı cəzalandırılırdılar, edam olunurdular insanlar, onlar Xameniyə ilkə bir məktub yazdılar ki, belə olmaz. Kinonu izah elədilər, kino nədir və dedilər ki, ya bizi bu ölkədə işləməyimizə icazə verin, ya da biz buradan çıxıb gedəcəyik. Və ardınca və eyni zamanda siyasi proseslər gedirdi. Bu İran-İraq müharibəsi, təbliğat lazımdır və s. və ilaxır. Və İran dövlətinin köməkliyindən onlar yəni fətvanı dəyişdilər ki, hə, kino o Leninin dediyi məsələ ki, kino ən yaxşı təbliğat vasitəsidir və İranda kinematoqrafiyaya pul ayrıldı. Sonra universitet yaradıldı, kino universiteti yaradıldı, kino ilə məşğul olmaq istəyən gənclər üçün kurslar açıldı, onlar pulsuz texnika ilə təmin olmağa başladı və İran kino tarixinə baxsaz, orada ikili bir dövlətin siyasəti var. Məsəl üçün, müharibə eləyən, atom bombası hazırlayan və s. bu dövlət siyasəti. Bir də var ki, məsələn, Kiarostaminin Albalı adlı filmi festivallara getdi, mükafat aldı və başqa İran filmləri onun ardınca çıxmağa başladılar. Elə bil ki, ikili bir siyasət oldu. Bir dünya üçün, yəni İran dövləti özü buna kömək eləyirdi. Elə bil ki, dünya belə bir şey oldu. Bir dünyanın gözündə bir atom bombası hazırlayan İran var idi. Bir də ki, Kiarostaminin İranı var idi. Sonra Əsgər Fərhadinin İranı var idi və var. Və yəni dövlət kinematoqrafiyanın əhəmiyyətini başa düşdü bir tərəfdən. Digər tərəfdən də rejissorlar da onlar da boyun əymədilər ona. Azərbaycanda vəziyyət necədir? Azərbaycanda rejissorlar daha çox uyğunlaşmağı seçirlər.
Məsələn, Azərbaycanın bir Azərbaycanda yeganə maliyyə mənbəyi böyük kino üçün, tam metrajlı film üçün yeganə maliyyə mənbəyi nə yazıq ki, hələ ki dövlətdir. Dövlət şərtlər qoyur. Dövlət hakimiyyət deyə də şərtlər qoyur. Bunu çəkə bilərsiz, bunu çəkə bilməyəsiz. Oradan ondan sonra hakimiyyətdən sonra orada gələn kraldan, papadan çox papa olanlar var ki, onlar da işə qarşı. Yəni müdaxilə, senzura, dövlət proqramının olmaması və yaxud dövlət proqramı vardı və ümumiyyətlə yerinə yetirilmədi. Məsələn, prezidentin 2008-2018-ci illər üçün Azərbaycan kinonun inkişafına dair proqramı var və o proqramın bu il axırıncı ilidir, bitdi. O proqramın cəmi 2 bəndi yerinə yetirilib. Film fond üçün bina tikilib və Nizami Kino Mərkəzi təmir edilib. Və salam. Qalan o şeylər ki, orada nəzərdə tutulmuşdu, hamısı əksinə həll olundu. Nəzərdə tutulmuşdu ki, prodüser kinosu inkişaf elə olunsun. Bu əksinə oldu. O proqrama qədər, yəni bir müddət Azərbaycanda prodüserlər, prodüser mərkəzləri yaradılırdı, layihələr təklif eləyirdilər. Sonra dedilər ki, bu qeyri-effektivdir. Nə bilim, maliyyəni idarə eləmək, nəzarət eləmək olmur, büdcəyə nəzarət eləmək olmur və s. və ilaxır. Və bütün hamısını aldılar onların əlindən. Bütün istehsalatı mərkəzləşdirdilər, cəmləşdirdilər kinostudiyanın əlində. Bugün müstəqil şəkildə dövlətdən aldığım puluna müstəqil şəkildə film çəkmək mümkün deyil. Orada mütləq kinostudiya iştirak eləməlidir və istehsalçı kimi kinostudiyanın adı gedir. Və yəni, o layihəyə nazirlik icazə verilərsə, nazirlikdə kino şöbəsi var, icazə verərsə, ki, siz deyirsiniz ki, mən getmişsiniz film çəkməyə və dövlət sizin layihəni maliyyələşdirir. Onlar icazə verərlərsə, siz, misal üçün, öz pulunuzu istifadə edə bilərsiniz və yaxud kənardan prodüser dəvət edə bilərsiniz. Yəni, sizin artıq sərbəst fəaliyyət, fəaliyyət imkanlarınız məhdudlaşdırılıb, tamamən məhdudlaşdırılıb, ancaq icazə ilə. Bizim kinematografçılar, təkcə kinematografçılar yox, teatrda da, kinoda da, yəni sənət adamları ailə saxlayırlar, belə deyək. Ailə saxladıqlarına görə sənətlə məşğul ola bilmirlər.